birinci olaraq bir şeyə diqqət eləmək istəyirəm ki, bax, fikir vermişsinizsə, Şəhidlər xiyabanında Qarabağ şəhidləri gizlədilib ağaclarla. Bunu mən bir dəfə yazmışam da. Burada məqsəd nədir? Bunu kim eləyib? Bu hökumət eləyib də. Qarabağ məsələsini gizlətmək üçün. Tutalım, protokolda var ki, xaricdən gələn qonaqlar Şəhidlər xiyabanını ziyarət edirlər. Bunlar gəlir, 20 yanvar şəhidlərini ziyarət edir. Sanki elə bu şəhidlər bunlar olub, Qarabağ məsələsi də olmayıb. Çünki hamısı gizlədilib orada, ağaclarla gizlədilib. Bax, bu məsələdən danışmaq lazımdır. Sonra orada xanım deyir ki, bəs diaspora sədri erməni, Ağadadaş Kərimov. Onu da yenə də bunlar səlahiyyətləndiriblər orada. Bunlar səlahiyyətləndirməsələr, o orada heç nə eləyə bilməz. Əgər bunlar istəməsələr, ona alternativ milli bir adam yaradardılar. Deməli, bunlar özləri belə istəyirlər. Bu da məsələnin ikinci tərəfi. Üçüncü tərəfi ondan ibarətdir ki, bu günləri Azərbaycanda ümumiyyətlə mən bunu çox ürək ağrısı ilə deyirəm. Konkret olaraq bu informasiya savaşında, bu internet məkanında vətəndaş müharibəsi gedir. Görün, biz dünyanın harasına gəlib çıxmışıq. Qarabağ boyda problemimiz var. İnternet məkanında isə vətəndaş müharibəsi gedir, bir-birimizi qırırıq və bir-birimizə təhqir edici söyüşlər söylüyük. Bu yaxınlarda mən bununla bağlı ziyalılara müraciət eləmişdim. Ümumiyyətlə, milləti bölmək lazım deyil. Xaricdə yaşayan, Avropada yaşayanlar da bizimkilərdir, azərbaycanlılardır, onların da Azərbaycan üçün ürəyi yanır. Millətə ayrı seçkilik qoymaq lazım deyil. Biz bu ayrı seçkiliyi qoyduğumuz üçün gəlib bax bu yerlərə çıxmışıq. Bu günləri təsəvvür edin, mən bu problemlərimizdən çox danışıram, dostlar bilirlər. Amma bu hökumətin yaxşı bir işini deyəndə başlayırlar mənə də söyməyə. Ay qardaşım, mən müstəqil adamam, orta mövqeydə olan adamam, mənlə müxalifət dəstəkləyənlər, nə iqtidarı. Amma gördüyümüz odur ki, bu hökumət hal-hazırda 2019-cu ilin yanvar ayından çox ciddi islahatlara başlayıb. Həqiqətən də mən bu içdən də məlumatlar alıram ki, hökumət artıq fərqindədir ki, bu oliqarxlar var ki, bunları təmizləməlidir. Bu millətdən qisas alanlar var ki, bayaq siz də deyirsiniz, o qanı qarışıqlar. O qanı qarışıqlar qeyri-hökumət təşkilatlarında da var. Nə edək ki, bu ölkədə milli adamlara yer yoxdur, bu ölkədə milli məsələlərə yer yoxdur. Təəssüf ki, bu belədir. Və Qarabağ məsələsinə gəldik isə, biz özümüz Qarabağ istəmirik. Biz özümüz istəyəndə mən inanıram ki, biz ora qayıdacaq. Çünki biz istəmirik. Mən bir dəfə yazmışdım, düşdülər mənim üstümə ki, mən müsəlmanam. Mənim atam da müsəlmandır, anam da müsəlmandır, evimdə də namaz qılınır. Amma bir dəfə mən yazmışdım ki, kaş biz necə ki o Həccə, Kərbəlaya, Məşədə ki necə inanla gedirik, can atırıq ora. Kaş Qarabağa da elə can atardıq. Onun üstündə mollalar düşdülər üstümə ki, sən niyə belə danışırsan, niyə nəmlənirsən? Mənim üçün, mən demişəm, mənim üçün müqəddəs torpaq əgər Qarabağ olmasa biz ora qayıtmayacağıq. Və artıq bu münaqişənin üzərindən ki, 30 il keçir. 30 ildir artıq burada doğulan uşaqların 27-28 yaşı var və bu normaldır, psixoloji haldır ki, onlar Qarabağ görməyiblər, Xocalı görməyiblər, onlar üçün o maraqsızdır. Bax, siz dərsiniz, mən belə başa düşürəm ki, bu böyük dövlətlərin siyasətidir ki, sizlərin də ömrü keçənə qədər bu məsələni uzatsınlar, ondan sonra zaten nəsib onsuz da görməyib və tələb də etməyəcək. Və bugünə qədər də Azərbaycan nə vaxt ki, başını qaldırıb müstəqil olmaq istəyib, ondan torpaq alıblar. Pay alıblar və onu da geri qaytarmayıblar. İravandı, Zəngəzurdu, Dərələzdi. Həmçin də bugün də Qarabağ məsələsini gündəmə gətiriblər. Və indi də dünyada, bax, mən bir dəfə müraciət eləmişdim Avropada yaşayanlara da ki, bu Avropa Şurasında Qarabağ məsələsi müzakirə olunanda, hə, nə olar, bir dəfə o qatmayın da, mən başa düşürəm, siyasi məhbuslar da var, onların da haqları var, haqsız yer olublar və s. və ilaxır. Amma bu Qarabağ məsələsində qatmayın araya bunu, çünki onlar elə ondan maraqlıdırlar ki, Qarabağ məsələsi müzakirə olunanda, bunlar gətirirlər, onu qoyurlar, onlar da bizim qarşımıza qoyurlar, gedin o məsələni həll edin, sonra gəlin. Hansı ki, təsəvvür edin, Ermənistanda bugünlərdə yəqin bilirsiniz, bir partiya sədri var idi, Miger Yegizirian, 52 gün aclığı elan elədi, 52 gündən sonra öldü, bütün dünyada ona sustu və heç nə də demədilər. Və əgər ədalətlidirsə, ona da eləmədilər. Ona da eləməlidir. Və milli məsələlərdə biz bir araya gələ bilmirik. Bax, çox təəssüf edirəm, biz milli məsələdə. Amma ermənilər, təsəvvürəm, mən görürəm, Avropada, orada, burada da, misal üçün, dostlarım da var, söhbət edirlər. Misal, bir dostumuz söhbət elədi mənə, sən fələrəm, sən danışdın, deyilsən, sən Almaniyada, hə. Deməli, bu türkdür, gedir orada Azərbaycanlı iş yeri var. Deyir, sən gedir ona ki, mən buradayam, Almaniyada yaşayıram, mənə iş verin. Azərbaycanlı buna iş vermir. Amma bütün ermənilər kompakt olaraq bir yerdə ermənilərin işində işləyirlər, olaraq pul verirlər ermənilər. Yəni, biz baxın, bax, beləyik. Ötən il Kaliforniyada bilirsiniz ki,
mərkəzi küçəyə arçaq adı verdilər və biz yenə susduq. Eyni zamanda, indi bax, bu ötən ilin sonlarından başlayıb, bu dırnaq arası Respublikanın rəhbəri Bako Sakyan dünyanı gəzir. Fransa, Moskva, Rusiya. Məqsəd təzə, bu yaranmış bu dırnaq arası Respublikanın tanıtımını təşkil etməkdir. Biz də burada başlamış hökumət davası edirik. Sən düşmən oturur, mən düşünsən oturur. Eynən mənə 90-cı illərin əvvəllərini xatırladır. Düzdür, mən orada uşaq idim. Amma o vaxtları xatırladır ki, hakimiyyət davası gedir, orada da müharibə gedirdi. Bugün də burada da hakimiyyət davası gedir və informasiya cəhbəsində 90-cı ildən də daha təhlükəli olan bir müharibə gedir. Çünki bu daha təhlükəlidir. Onda silahlar danışırdı. İndi silahlar susub informasiya döyüşür və bu yenə də həmin vaxtları xatırladır. Əsas odur ki, yenə deyirəm, mənim əsas istəyim odur ki, millətimiz bir olsun Qarabağ məsələsində, anlasın ki, milli məsələ, bunlar hamısı ona hesablanıblar. Mən inanmıram ki, ölkədə həqiqətən də düzdür, insanlar narazı ola bilərlər və narazıdırlar da, haqlıdırlar da, doğrudan da vəziyyətləri gərgindir, çətin yaşayırlar. Amma bax, bugünkü baş verən bu proseslər dünyanın o böyük dövlətlərinin Azərbaycanı özlərinin vassal dövlətinə çevirmək istəyidir ki, bu narazılıqları qızışdırırlar. Ki, bu məsələ yaddan çıxsın. Ona görə də mən belə başa düşürəm ki, bugünkü dövrdə bu məsələdə biz daha çox dövlətin yanında olmalıyıq, daha çox dəstək olmalıyıq və dövlətimiz naminə, millətimiz naminə də bir olub düşmən olmağımız lazım deyil. Gələ biz bir-birimizi sevə bilək. Özümüzü sevə bilməsək, heç nələr deyə bilməyəcək. Çox danışdı bizə istəyirəm. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.